Mətanət İskəndərlinin keçmiş gəlininə bahalı avtomobili və lüks bağı kim aldı? Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Əməkdar artist Mətanət İskəndərlinin keçmiş gəlini Canana etdiyi paylaşımla diqqətləri üzərinə çəkib. Milli Az Titul Az'a istinadla xəbər verir ki, əməkdar artistin oğlu Kərimdən boşandıqdan sonra müğənniliyə başlayan Canana lüks avtomobili və bağ evini kamerədə nümayiş etdirərək onları özünə yeni aldığını bildirib. Qeyd edək ki, bir ara söz söhbət dolaşırdı ki, Mətanət İskəndərli böyük qalmaqal yaşadığı gəlininə avtomobil hədiyyə alaraq onun ailəsindən uzaq gəlməsini istəyib. Canananın bağ evi və maşını ilə bağlı kadrları sizlərə təqdim edirik.